cari ilin 1 yanvarından etibarən tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununa əsasən dövlət, qeyri dövlət və neft, qeyri neft sektorunda çalışanlardan, mülki, hüquqi xarakterli müqavilələr əsasında işləri yerinə yetirən və sahibkarluq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərdən icbari tibbi sığorta haqlarının toplanılmasına başlanılıb. Belə ki Dövlət və neft sektorunda çalışan işə götürən və işçilərdən aylıq hesablanmış əməyin ödənişi fondunun 8000 manata qədər olan hissəsindən 2%, 8000 manattan yuxarı olan hissəsindən 0.5% miqdarında məcburi tibbi sığorta haqqı tutulacaq. Qeyri-dövlət və qeyri-neft sektorunda çalışan işə götürən və işçilərdən aylıq hesablanmış əməyin ödənişi fondunun 8000 manata qədər olan hissəsindən 1% 8000 manattan yuxarı olan hissəsindən 0.5 faiz miqdarında icbari tibbi sığorta haqqı tutulacaq. 2022-ci ildən etibarən isə sözü gedən sektor üzrə işə götürən və işçilərdən aylıq hesablanmış əməyin ödənişi fondunun 8000 manata qədər olan hissəsindən 2 faiz miqdarında icbari tibbi sığorta haqqının tutulması müəyyən olunub. Mülki hüquqi xarakterli müqavilələr əsasında işləri yerinə yetirən fiziki şəxslər üzrə aylıq gəlirlərinin 8000 manatadək olan hissəsinin 2%, 8000 manattan yuxarı olan hissəsinin 1% miqdarında icbari tibbi sığorta haqqı müəyyən olunub. Sahibkarlıq fəaliyyətinin və ya digər vergi tutulan əməliyyatlarının müvəqqəti dayandırıldığı hallar istisna olmaqla, vergi məcəlləsinə əsasən vergi ödəyicisi kimi vergi üçotunu alınmış fiziki şəxslər, yəni fərdi sahibkarlar, xüsusi notariuslar Vəkillər kolleqiyasının üzvlərinə minimum aylıq əmək haqqının 4 faizi miqdarında icbari tibbi sığorta haqqı müəyyənləşdirilib. Vətəndaşlar icbari tibbi sığorta üzrə Dövlət agentliyinin rəsmi internet saytında yerləşdirilən kalkulyatordan istifadə etməklə əmək haqqlarından və ya gəlirlərindən tutulan icbari tibbi sığorta haqqının məbləğini hesablaya bilərlər. Digər şəxslərin icbari tibbi sığorta haqqı isə dövlət büdcəsinin vəsait hesabına ödənilir. Belə ki, həm qeyd olunan əhali kateqoriyaları, həm də digər şəxslər üzrə dövlət büdcəsinin vəsait hesabına icbari tibbi sığorta haqqı ayrılır. Dövlət büdcəsinin vəsait hesabına icbari tibbi sığorta haqqının 2020 və 2021-ci illərdə mərhələli şəkildə ödənilməsi nəzərdə tutulub. Sığorta haqqının adam başına məbləğinə gəlincə isə, icbari tibbi sığortanın 2020-ci ilin yanvar ayından tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 90 manat, 2021-ci ilin yanvar ayından etibarən tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 90 manat üstəgəl 90 manat x ölkə üzrə istehlak qiymətlərinin indeksi, 2021-ci ilin aprel ayından etibarən tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 67.5 manat üstəgəl 67.5 manat X ölkə üzrə istehlak qiymətlərinin indeksi müəyyən edilib. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Məlahət İbrahimqızının sözlərinə görə Artıq bir neçə müddət idi ki, ölkədə icbari tibbi sığortanın tətbiqi istiqamətində hazırlıq işləri görülürdü. Bunun üçün Azərbaycanın bütün bölgələrində yüksək səviyyəli səhiyyə infrastrukturu yaradılıb. Məqsəd odur ki, bütün Azərbaycanın icbari tibbi sığortaya keçiddə artıq bütün müalicə xərcləri ən ağır hətta xəstəliklərdən tutmuş icbari tibbi sığortanın üzərində olur, amma insanlar əgər bölgələrdə güclü infrastruktur olmasa, bütün bölgənin əhalisi Bakı şəhərin mərkəzə gələcəktir. Ona görə bu mənada intellektual infrastrukturun, eləcə də güclü tibbi kadrların olması çox vacibdir və bununla bərabər əhalinin sosial səviyyəsinin yüksəlsə, dövlət ağırlığını öz boynuna götürür. Bundan əlavə Millət vəkili icbari tibbi sığortanın tətbiqinin kadrlar arasında rəqabətin yaranmasına əsas yaradacağını da vurğulayıb hekimə ən yaxşı həkimə getmək istəyirəm. Mən ən yaxşı mənim iynəmi və tibb bacısı vursun. Mənim uşağımı ən yaxşı müəllim hazırlasın. Yəni qənil olanda başqa kənarda gedir özünə yaxşı həkim axtarır. Tib, Necədir? Tibbçilik və digər məsələlər axtarır və bu mənada icbari tibbi sığorta hansı həkim, hansı tibbi hissə xəstəsi çox olacaq, onu ona tələb çoxdur, onlar daha çox marşal olacaq. Xatırladaq ki, 1 yanvar 2020-ci ildən icbari tibbi sığorta Naxtəvan müxtar respublikasında Mingəçevir, Qusar, Xaçmaz, Quba, Şabran, Siəzdən, Xızı, Qobustan, İsmayıllı, Ağsu, Şamaxı, Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, Göyçay, Ucar, Zərdab, Kürdəmir, Yevlax və Ağdaş rayonlarında da tətbiq edilir. 1 yanvar 2021-ci il tarixindən etibarən isə daha 36 şəhər və rayon icbari tibbi sığorta sisteminə qoşulacaq. 1 aprel 2021-ci il tarixindən etibarən isə Bakı, Sumqayıt, Abşeron, Xankəndi, Qubadlı, Zəngilan və Şuşa əhalisi icbari tibbi sığorta ilə əhatə olunacaq. Beləliklə, 2021-ci ildə icbari tibbi sığortanın tətbiqi bütün ölkə ərazisinə təmin olunacaq.